Ukrayna prezidenti Vladimir Zelenski Amerika Birleşmiş Ştatlarının seçilmiş prezidenti Donald Trump'a zəng edərək onu təbrik edib. Bu barədə Ukraynalı siyasətçi sosial şəbəkədə yazıb. Prezident Donald Trump ilə əla telefon danışığım olub. Onu tarixi qələbəsinin münasibəti ilə təbrik etdim. Onun möhtəşəm kampaniyası bu nəticəni mümkün edib. Onun ailəsini və komandasını gözəl işlərinə görə təriflədim. Ukrayna lideri qeyd edib. Tərəflər sıx dialoqu davam etdirmə və əməkdaşlığı inkişaf etdirmək barədə razılığa gəliblər. Güclü və sarsılmaz ABŞ liderliyi dünya və ədalətli sülh üçün həyatı önəm daşıyır, Zelenski vurğulayıb.